Bu arada dəyərli dostlar, dəyərli həmvətənlərim, bunu ayrıca da videoları kəsin, mənə atın, çox xahiş edirəm, çox vacib xəbərlər verəcəm, çox xahiş edirəm. Bax, YouTube izləyiciləri, burada eşidəyənizi heç ərdə eşitmirsiniz. Ən azından burada bir neçə tema var ki, bir neçə xəbər var ki, onu mən verirəm sizə, onu heç ərdə eşitməyəcəksiniz. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, o İlham Əliyevin siyahısına hansı ki İlham Əliyevin siyahısına Sevinc Osman qızı da deyəsən qatıldı. Bütün hallarda mən demişəm də orada siyahıda haqlı yer alanlar da var, haqsız yer alanlar da var. Hər nə isə onu Avropa və Amerikanın istintaq orqanları araşdıracaq inşallah. Deməli, dəyərli həmvətənlərim, Mübariz Mənsimov barədə mən qısaca toxunum yenə. Mübariz Mənsimov, necə deyərlər, şərəfli adamdır deyim, dilim gəlmir. Şərəf, özü üçün şərəfli adamdır. Hə, özü üçün şərəfli adamdır. Mübariz Mənsimov. Amma belə götürəndə Mübarizin şərəfsizliyini də görməmişik. Yax, Mübariz Mənsimovun nə şərəfsizliyini gördük ki? Hə? Bir tərəfdən pul verdi, bir tərəfdən pul verdiyini bagaja qoydu mu? Birinci, mübarizə nə dəxli var? Bax, sağ pul göndəribdir. Sağ pul göndəribdir. Bax, mübarizə nə dəxli var axı, sən onu alanmadın, yenmədin və yaxud yaxşı yedin, və yaxud arağa verdin, və yaxud nə maşına verdin, nə dəxli var axı mübarizin? Mübariz lazım olanı edirdi. Yox, sən çeki qoyandan sonra, göstərəndən sonra mübariz, ha, bunu elədi, belədi, elədi. Cəmatı patlar qoyandan sonra əlbəttə ki, mübarizə deyəcək ki, məni şantaj elədi, aldı o pulları və yaxud mən onları tura salmaq üçün o pulları verdim. Onlar məni şantaj elədi, İlham Əliyevin də alabaq sənədlər də verirəmsə, istədiyini gətirə bilərsən. Bilirsən ki, Mübariz Mənsimovun arxası dayağı o qədər də olmayan birisi olubdur. Mübariz Mənsimovun düşmənləri də çoxdur. Mübariz Mənsimov sadəcə özünün dilindən çıxan sözü deyirəm, özünün bax, dilindən çıxan sözü deyirəm. Harada axmaqlar var, harada yaramazlar var, onlara köməklədim mən. Və buradan deyirəm Mübariz Mənsimova, ay Mübariz Mənsimov, sənin elədiyin, köməklədiyin yaramazlardan biri də Qurban Məmmədovdur. İnan Allaha deyirəm ki, Qurban Məmmədova görə verdiyin pula görə sən Mübariz çox cəzalanacaqsan. Mübariz Mənsimov çox cəzalanacaq. Dostlar, önəmli xəbərlərə keçdik. Deməli, fidan var, fidan. Mübariz Mənsimovun, dəyərli həmvətənlərim, Mübariz Mənsimovun Mətbuat Şurasının katibi var. Fidan, fidan. Aynes fidan, Aynesdə işləyən fidan. Deməli, Vidadi İskəndərliyə Mübariz Mənsimovun göstərişi ilə Vidadi İskəndərliyə pul göndərən fidan, tez-tez deyirdi, fidan xanım, fidan xanım, Vidadi də deyirdi, həmin o fidandan gedir söhbət. Fidan Ləman Ələşrəf qızı Cilin gəlinidir. Baxın, Ləman Ələşrəf qızı Cilin gəlinidir. Qardaşı ya da əmisi oğlunun arvadıdır fidan. Ləman Ələşrəf qızı, ha. Tanıyırsınız Ləmanı, Musavat.com-dur, nə düşdü, 4 dənə yerdə işləyir, Laf TV, Cox TV, hər yerdə işləyir. İki, deməli, Ləman Ələşrəf qızı və Fidan ikisi də Aynesdə işçi olublar. Fidan ailəyə gətirən, yəni Fidanı gəlin kimi gətirən Ləman Ələşrəf qızı olubdur. Ləman Ələşrəf qızı hər ay mübarizdən, Fidan vasitəsilə hər ay mübarizdən 1500 manat paket alır. Deməli, bir yazıya görə əlavə iki cümlə söz desə belə mübarizin şəninə, yaxansa Ləman Ələşrəf qızına bağlı Bakıda medyalar Mübariz Mənsimovun şəninə, avtoritetinə iki kəlmə, üç kəlmə söz desə, onlara da 1000-1500-dən pul verdirir. Bundan başqa, arada bir də 10-15 min premiya alır. Premiya, bir dəfəlik premiya, ildə iki dəfə, üç dəfə. Ləman Ələşrəf qızı, sən son aylarda, ümumiyyətcə sən mübarizdən paket almışsan mı? Sən mübariz əleyhinə yazılan Bakıda yazıları, öz kolleqaların, jurnalistlərin, redaktorların yazdığı yazıları
silmək üçün balaca kanallardan 500 balaca kanallara 500, orta kanallara 1000, iri kanallara 1500 manat verərək mübariz əleyhinə yazılan yazıları sildirmisənmi? Ay Ləman Ələşəf qızı. Sən Mübariz Məsimovun media kuratorusanmı? Ay Ləman Ələşəf qızı. Əgər bunu boynuna alırsansa al, almırsansa çardaq çekləri gözünə soxaqmı ki, sən hansı yazıları hansı mediadan neçəyə sildirmisən mübariz əleyhinə? Bu bir. İkinci, Ləman Ələşrəf qızı, sənin mübarizlə aranızda olan sevgi nədən ibarətdir? Təkcə fidandan mı ibarətdir? Fidan gəlinizdir. Ondan mı dolayı? Fidan səni Palma maliyyəsindən yazırlar burada mənə, jurnalistlər nə qədər pul verdi, hamısı çekləri bizdədir. Nəysə, deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, baxın, ha, dostlar, oturub Ləman Ələşrəf qızı. Deməli, mübariz məhsə, yaxşı, burada bir sual ortaya çıxır da, sual ortaya çıxır. Çox sadə bir sual. Mübariz məhsə, o öz kəndçilərinə də borçlu qalmışdı, çıxıb danışmışdılar o yaşlı kişilər. Yaxşı, mübariz məhsə, o ölkədə hansısa bir yuxarı eşalonda, istər Sokar rəhbəri kimi, ya Sokardan yenidən iş birliyinə girəcək birisi kimi, istərsə nə kimi, nə kimi, nə kimi, ölkə başçısı olmaq arzusu mu? Belə bir şeylər yoxdursa, Mübariz Məsimov sadə bir iş adamıdırsa, başını aşağı sallayıb bir şeylə məşğul olan adamdırsa, bəs bu qədər niyə avtoritetini qaldırmaq istəyir? Bu qədər niyə media propagandası aparır? Ha, niyə? Mübarizə bu qədər dəstək verdik türmədə, orada, burada olanda. Bircə dəfə dedim ki, ay Qabil, eşitmişəm kompüterin köhnədir, həmin burada çığır bağır eləyibsən. Mən sənə kompüter göndərirəm, aldırıram. Deyək ki, Qabil ya normal adam deyil, ya da Mübariz Məsimov normal adam deyil. Bir-birindən ehtiyat elə. Burada nə var ki, gedirdim bir dənə kompüter göstərdim, ay Mübariz. Bu kompüter ödənişi elə. Çeki də mənə at gətirim, göstərim ki, bu kompüteri ödənişi mənə görə olunubdur və bu kompüteri götürüm mən. Götürüm mən. Eləmək olardı da. Eləmi? İndiyə kimi eləmək olardı da. Eləmi? Nə mübarizə zərbə dəyərdi, nə mənə zərbə dəyərdi. Elə deyilmi? Bir-birimizdən ehtiyac. Yəni, belə götürəndə bir dənə şərəfli insana mübariz yardım elədiyini görmüşsünüzmü? Bax, bax, mənə göstərin, görüm. Bir dənə şərəfli insana, Vidadi şərəfini çoxdan itiribdir. Vidadini qoyun qırağa. Vidadinin yaxşı qardaşları var, yaxşı nəsli var, qoyaq o nəsli yaxşıdır. Özünün başını araq apardı. Araq apardı ki, onun pulu oldusa, pulqanın dilindən aralandı. Bax, bir dənə şərəfli adama, mən eşitmədim ki, bu yaşa gəldim, bu qədər, bir dənə, yəni mülkən demirəm, ha. Mediada olan, müxalifətdə olan, mediada olan bir dənə şərəfli adama mübarizin yardım elədiyini mən görmədim. Görmədim. Ha, Elşada yardım elədi mi? Yoxsa Mirzəliyə yardım elədi? Yoxsa Orxana yardım elədi? Yoxsa Əfqan Muxtarlıya yardım elədi? Yoxsa xəbərimiz yoxdur, bəlkə qənimətə yardım edibdir? Ha? Ha? Yoxsa Qabilə yardım edibdir? Kimə yardım edib bax? Harada yaramazlar var, satqınlar var, ona yardım eləyibdir. Bundan başqa, indi də Mübariz Qurbanoğlu Palmalidən birbaşa Qurban Məmmədova pul göndərtdirir və Qurban Məmmədovu maliyyələşdirən Mübariz Məsimovdur. Qurban Məmmədovu maliyyələşdirən Mübariz Məsimovdur. Bəli, yanımda olan o öz maliyyə rəisidir, onun o hansı ki o bir televiziyası var idi, adı da yadımdan çıxdı, Gürmüzdür, nədir, Mustafa Gürmüz. Onlar hamısı xəyanət elədi, mübariz bizlərə, kimlərəsə pul vermək adından, məni yox, yəqin ki, kimlərəsə pul vermək adından mübarizə atış gəliblər, atış gəliblər, mübarizə. Bəli, dəyərlə vətənlərim. Onların hamısını araladı, axırda məcbur oldu, özü bir televiziya açdı. Amma mən deyim ki, Mübariz Məsimovun şərəfsizliyini görməmişəm.
Mən şəxsən onun şərəfsizliyini görməmişəm. Bu gün o kimisə prokuraturaya da veribsə, məhkəməyə də veribsə, düz eləyibdir. Mən onunla razıyam. Hələ az eləyibdir. Ancaq mübarizin şərəfli insanların yanında olduğunu da görməmişəm. Əlbir olduğu Anar Əlizadə indi Rusiyanın himayəsində qorunur. Əlbir olduğu o adamlar, soka rəhbərləri, o gəmilərin daşıdığı hər şey narkotik və Amerikanın hədəfində olan neft idi, Livandan, Suriyadan, oradan buradan Ruslarınki daşıyırdılar, ya hansısa terror örgütlərinin malını daşıyırdılar. Və salam. Qurtardı, getdi. Bu günlərdə də İranın, baxmayaraq ki, Amerikaya qol çəkibdi, Amerikadan öhdəlik götürüb keç vaxtı sanksiyalar olan ölkəni nəyinisə daşımayacaq. Amma yenə də İran neftini daşıyırmış, hardansa harasa tutulubdu. Ona görə, dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım, mən haqdan yana olan adamam, mən Amerikadan yana olan adamam, mən Avropadan yana olan adamam. İndən sonra mübariz mənə nə etsə də yaxın durası deyiləm, zaten heç vaxtı da durmaram, edən indiyə kim edərdi, indi mən dünya tanıyır, indi mənim böyük kurgum var, böyük arxam var, artıq mən hədəfimə çatmaq üzrəyəm. Mübariz də iş adamı kimi Azərbaycanda gəlib işini görəcək, heç bir ələvə imtiyaz olmayacaq, sadəcə gəlib başını salıb işini görəcək, zavod, fabrik dikə bilər, pul qazana bilər, pul götürə bilər, nəysə. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, ləkələnən adamla necə ki mübariz uzaqlaşmaq istəyir, biz də ləkələnən iş adamlarından uzaqlaşmaq istəyirik. Mübariz artıq adı çıxdı, mehribanlarla, ilhamlarla, yaramaz adamlarla mübarizin adı çıxdı. Şantajda, montajda, bütün bu qarma qarışıqlıqda mübarizin adı hallandı. Adam bilirsinizmi? O boyda adam, milyardları olan adam Məhəmməd Mirzəliyə zəng eləyir ki, mənim dalıma gəmini soxa bilərsənmi? Fikir ver, Allahın işinə bax. O boyda milyarder adam vidadi kimi alkaş, piyanıska ilə saatlarla danışırmış, saatlarla. O boyda görürsün, adam gəmidə povir olubdur. Anası gözəl anamızdır. Oy, bir kətdə qız tapıb ki, gəl bununla evləndirim. Adam deyir, yox, falan gəmidə povir işləm, orada bir gözü tutan bir qız var. Yəni, bir milyonçunun qızına evlənib. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Onun da işini böyüdübdür, daha da böyüdübdür. Eşq olsun. Eşq olsun. Ancaq dəyərli həmvətənlərim, mübariz ya ermənilərlə bir yerdə olubdur, deyib olmamışam ermənilərlə bir yerdə, ya narkotik, nə bilim, daşıyan, ya o terror örgütlərindən yük daşıyanlarla bir yerdə, Rusiya, Sokar kimi yaramazlarla, terror, zaten terror sisteminlə bir yerdə olub. Ya da pul göndərəndə Vidad İskəndərli kimi kriminal axmaq alkaşlara pul göndərib. İndi də Qurban Məmmədov kimi pedofili ayaqda saxlayır. Qurbanın maliyyə işlərini görür. Əlbəttə, bəlkə də mehribansa tapşırıqda onu eləyir.